Dostlar salam, yeniden karşınızdayım. Mən Xəlilzadə Nihat çalışacağım. Bugün de maraqlı bir mövzuya toxunum. Bugünkü mövzumuz belə olacaq. Koreyada xaricilərin problemleri. Yəni belə deyim, həmişə çalışıram mən ümumiyyətlə Koreyada necə təhsil ala bilərsiniz, nə edə bilərsiniz və s. hansı cürə biznes qura bilərsiniz bu mövzulara toxunurdum. Amma bu dəfə çalışacağım bu mövzuya toxunum ki, Koreyada ümumiyyətlə yaxşı xarici olaraq bəs bizim problemlerimiz nədir? Bu barədə əslində mən böyük bir araşdırma aparmışdım və araşdırmanın, yəni belə deyim, araşdırma barədə uzun uzadı danışmaq olar, amma qısa konkret desək, burada sadəcə iki məsələ var ki, hansı ki toxunmaq istəyərdim. Birincisi, xaricilərin ən böyük problemi təbii ki, sizin də yəni təsəvvür edə biləcəyiniz kimi viza problemidir. Viza problemi yəni aktual olaraq neçə illərdir artıq, 2000-ci illərdən başlayaraq indiyə kimi ən aktual mövzulardan birisidir Koreyada. Və belə baxıram ki, yəni qısa müddətdə bu həll olacaq bir problem deyil. Çünki viza problemi odur ki, ümumiyyətlə bildiyiniz kimi Koreyada xaricilərin sayı artıq 2 milyon 500 mini keçib və 2 milyon 500 mini demək artıq əhalinin 5% deməkdir. Koreya əhalisinin 5%-nin artıq keçmək üzrədir xaricilərin sayı. Bu da təbii ki, belə deyim, gündəlik həyatda bunu hiss eləyə bilməzsiniz ki, bu qədər xarici var Koreyada. Çünki həmin xaricilərin çoxu Koreya əsilli çinlilərdir ki, yəni Çin vətəndaşlarıdır ki, hansı ki Koreya əsillidir. Onların gəlməsi nəticəsində, onların kütləvi belə deyim də Koreyaya toplanması nəticəsində əslində böyük belə bir rəqəm yaranıb, amma normalda yəni sırf xarici görünüşlü və ya belə deyim xariciyə bənzər insanların sayı o qədər də çox deyil. Bundan əlavə həmin o hansı ki Koreya əsilli çinlilərə F4 vizası verilir ki, hansı ki belə deyim, onlara çox xüsusi ayrılmış bir vizadır. Koreya əsilli xaricilər üçün ayrılmış bir vizadır ki, bu vizanı almaq üçün yəni nəslinizdə bir Koreyalı varsa, heç bir problem olmadan rahatlıqla bu vizanı alıb və Koreyada uzun müddət yaşaya bilərsiniz. Amma qaldı ki, xaricilər, yəni bizim kimi olan xaricilər ki, burada gəlib oxuyublar və ya yaşayıblar və ya təhsil alıblar, nə bilim işləyiblər. Nəticə olaraq bunların vizaları amma biraz qarışıqdır. Məsələn, əvvəllər hansı viza ən önəmli idi? Yəni xaricilərin, bütün xaricilərin Koreyada almaq istədiyi viza F2 vizası idi ki, hansı ki uzun müddətli yaşayış üçün əlverişli idi. Yəni 3 ildən bir, 5 ildən bir artıq həmin vizanı dəyişməyə ehtiyac var idi, amma artıq F2 vizasının durmadan belə deyim də sistemi dəyişdiyinə görə, durmadan qanunlar dəyişildiyinə görə artıq xaricilər bundan narahatdır və hal-hazırda bütün xaricilərin əldə etmək istədiyi viza F5 vizasıdır, hansı ki daimi yaşayış vizasıdır. Bu da daimi yaşayış vizası 10 ilə kimi verilir və 10 ildən bir artıq artırmalısınız. Yəni orada artırmada elə də böyük bir problem olmur. Əsas F5 almaq həqiqətən uzun bir prosesdir. Bu yəni viza məsələsi aktual olaraq ən böyük problem, xaricilərin ən böyük problemidir. İkinci ən böyük problem barədə danışmaq istəyərdim. İkinci ən böyük problem isə işdir. İş tapmaqdır daha doğrusu. İş tapmaq çünki nəyə görə? Çünki Koreyada ümumiyyətlə iş düşündüyünüzdən çoxdur, həqiqətən çoxdur. Amma həmin işlə siz ailənizi dolandıracaqsınız və belə də daha yaxşı iş axtarırsınızsa, bu həqiqətən də asan bir şey deyil. Çünki bildiyiniz kimi Azərbaycan, yəni 86.6 ərazi baxımından deyim, Koreya 100-dür və belə deyim də elə də böyük bir ərazi fərqliyimiz olmasa da əhalisi 5 dəfə bizdən çoxdur və 5 dəfə çox olduqda təsəvvür eləyin. Yəni iş axtardıqda artıq, yəni Koreyalılar da daxil bazarda iş axtardığına görə artıq Koreyalılarla yarışmalı olursunuz və bu da təbii ki bütün şirkətlərin, yəni daxili bazarda çalışan şirkətlərin, xarici heç bir maraq olmayan şirkətlərin ümumiyyətlə xariciyə marağı yoxdur. Yəni daxili bazarda təbii ki Koreyalı istəyirlər və Koreyaca mükəmməl danışan birisini istəyirlər ki, bu da Koreya şirkətlərində sırf yəni daxili bazarda çalışan şirkətlər üçün xaricini işə götürmək əlverişli deyil. Amma qaldı ki beynəlxalq şirkətlər var ki, hansı yəni böyük şirkətlər, nə bilim LG-si, Samsung-un, Hyundai-i, Kia-sı, nə bilim və s. belə deyim də bu şirkətləri Azərbaycanda məsələn sayanda Azərbaycanlılar saya bilər ki 10-20 dənə şirkət saya bilər, amma mən oturub saysam yəni burada 500-dən çox şirkət saya bilərəm ki, hansı ki dünya bazarında artıq o sözünü demiş Koreya şirkətlərdir və bu şirkətlər
belə deyim, çoxu məsələn maşın olsun, kompüter olsun və s. belə gündəlik həyatımızda istifadə etdiyimiz şeylərin şirkətlərini təbii ki yaxşı tanıyırıq, amma kimyəvi maddələr olsun, yəni elə qarışıq bir şeylər oldu mu, artıq bizim gündəlik həyatda görmədiyimiz şeyləri təbii ki həmin brendləri tanımadığımıza görə çox bilmirik. Amma həmin şirkətlərdə də çalışmaq mümkündür. Həmin şirkətlərdə belə deyim, iş tapmaq daxili bazarda, yalnız daxili bazara baxan şirkətlərdə iş tapmaqdan qat-qat asandır. Bundan əlavə artıq yəni yeni bir bazar ortaya çıxır ki, yeni bir bazar deyəndə biraz necə deyim, yəni əvvəllər xariciləri iki istiqamətdə gedə bilərdi. Ya daxili bazarda olan kiçik şirkətlərdə fəaliyyət göstərmək və ya xarici bazara çıxmaq üçün yəni böyük şirkətlərdə işə qəbul və üçüncü bir sahə artıq dövlət sahəsidir. Artıq dövlət bildiyiniz kimi xaricilərin sayı artdıqca artıq xaricilərin dövlət bazasında işləməsi üçün də artıq şərait, əlverişli şərait yaradılır. Bunu da vurğulamaq istəyərdim ki, xaricilərə belə deyim, xaricilər dövlət işinə götürülərkən xüsusi belə deyim, xüsusi formada götürüldüyünə görə, yəni normal karyerlardan fərqli olduğuna görə maaş fərqliliyi də var təbii ki. Bundan əlavə yəni karyerlərin görə bilmədiyi dövlət orqanlarında, karyerlərin işləyə bilmədiyi dövlət orqanlarına, hansı ki bacara bilmədiklərini belə deyim, ora artıq xaricilər qəbul olunur ki, bu da təbii ki uzun bir prosesdir. Yəni bu sahəyə maraq olanlar ümumiyyətlə dövlət sahəsində çalışıb uzun müddət könüllü olaraq çalışmalıdırlar. Yoxsa belə deyim, dövlət işinə qəbulun həqiqətən prosesi çox uzun bir prosesdir. Bundan əlavə sonda vurğulamaq istəyərdim ki, yəni istər viza problemləri olsun, istər iş problemləri, nəticə olaraq yəni hər şey sizin öz əlinizdədir və nəticə olaraq yəni burada uzun müddət yaşamağa çalışan, yəni əlindən gələn edənlərin hamısı, tanıdığım insanlar hamısı vizasını alıblar və Koreyada hal-hazırda da yaxşı şirkətlərdə çalışırlar. Koreya ümumiyyətlə Koreya şanslar ölkəsidir ki, hansı ki durmadan sizə şanslar gəlir və bu şanslardan təbii ki yaxşı istifadə eləsəz gələcəyinizi burada qura bilərsiniz. Mən inanıram ki, yəni Koreyada belə deyim də iş sahəsində baş çıxan adamlar dünyanın hansı ölkəsinə gedir yetsin, yəni rahatlıqla baş çıxara biləcəklər. Bu ölkə ümumiyyətlə belə deyim, hələ ki xaricilərə tam açıq olmamaq deyəndə biz necə elə bil tam foreign friendly deyirlər, belə tam xaricilərin yaşaması üçün rahat ölkə hələ ki deyil. Amma təbii ki başqa ölkələrə nisbətən soruşa bilərsiniz ki, nəyə görə yaxşı xaricilər üçün belə yaxşı ölkə olmasa belə nəyə görə Nihat sən Koreyadasan? Çünki Koreya təhlükəsizdir. Yəni Koreya dünyanın ən təhlükəsiz insan ölkələrindən birisidir. İnsanlar yəni heç kimə qarışmır. Hələ öz həyatını yaşayır. Bu da təbii ki, belə deyim, müəyyən müddət sonra artıq o dəli dolu həyatdan sonra artıq insan sakitliyi sevir və bu sakitlik, belə deyim də, axtardığımız o sakitliyi Koreyada tapmışıq. Hansı ki insanlar çox bilirsiniz, xaricdə yaşayanda ümumiyyətlə ətrafınız daha azaldığına görə, yəni eyni dildə danışanların sayı azaldığına görə danışıqlar da azalır və bu danışıqlar artıq insana həyatdan çox yönəcək elə bu danışıqlardır, yəni insanların durmadan dır-dır-dır bezdirməsidir və bu bezdirmə az olduğuna görə təbii ki xaricdə yaşamaq daha rahat gəlir, yəni belə də daha müsbət gəlir. Bəli dostlar, bugünkü mövzumuz bura qədər. Çalışdım yəni sizə iki mövzu barədə məlumat verim ki, hansı ki koreyalıların əziyyət çəkdiyi, bir viza barəsində, iki iş barəsində. Belə sizin də əgər hər hansı bir sualınız varsa, buyurub suallarınızı verə bilərsiniz və çalışacağım vaxt tapdıqca sizin suallarınızı cavablandırım. Özünüzə yaxşı baxın, sağ olun.